Çatdırın sözümü qəmər üzdümə, deyin qürbət eldən geri qayıtsın. Hələ də yolunu gözləyəni var, sinəmdə boş qalıb yeri qayıtsın. Ortada ayrılıq yerləri əsdi, tali üz döndərdi, baxt məndən küsdü. Çilələr çəkdirdi bu qədər bəsdi, xoş gün də yaşatsın barı, qayıtsın. Qəzəbi od olub sönməyənlərin, o qürur taxtından emməyənlərin, ayrılıb geriyə dönməyənlərin, onun dönüşü ilə biri qayıtsın. Şair Furqaninin əziz xələfi, onsuz dolaşıqdır ömrün kələfi, getdiyi o yolun, səmtin, tərəfin, çevirsin, qoy mənə sarı, qayıtsın. Çatdırın sözümü qəmər üzdümə, deyin, deyin, qürbət eldən geri qayıtsın.